Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudvar eləsin. Can qardaşlar, aləm dəydi bir-birinə, pox qarışdı poxa. ABŞ səfirliyini bağladı. Değerli həmvətənlərim, Bakı bombalanacaq. Rusiya televiziyaları bar-bar bağırır, 102 baza Azərbaycana gəlir. Və artıq mən sizə deyirdim, müharibə başlayacaq, artıq qışdır deyə başlamırlar. May ayına qədər yaz qabağı başlayacaq. Çünki Zəngəzur reliefi çətindir. Artıq Rusiya televiziyaları, Maksim Şevçenko'da hamısı artıq deyir ki, bəli, 24-cü ildə savaş başlayacaq. Bu dəfə başlayan savaşın Rusiya tərəfi olmayacaq. Moskva Kreml tərəfi olmayacaq. Bax, bu da belə. Bu anda dərnəkürlü yandırdılar, aləm dəydi bir-birinə. Təsəvvürünün, Ərəb Zaqatalada bir qızı qayırır. Ərəb bir qızı evdə qayırır, o da dağ kəndində. Orada yanğın baş verir, ora 12 yanğın söndürən gəlir. Ancaq o boyda Dərnəgül bazar yanır, Nərmanovdur, Ziya Bünyadov prospektidir, nədir, hər nədirsə, bazar yanıb qutarır, hələ deyir, 10 yanğın söndürən maşın gəlib, ikisi onun, necə deyərlər, yanğın söndürməyə bir suyu, muyu yoxdur, ikisi ancaq adam çıxartmaq üçündür, nə bilim, yuxarı nərdivan qaldırmaq üçündür, cəmi 3-4 dənə təyinatı üzrə maşın gəlibdir. Aləm deyib, aləm bir-birinə pox qarışıb poxa. Nə deyim sizə? Bakını İlham Əliyev bombalatdıracaq. Bax, Ukrayna Rusiya ilə savaşır. Hələ-hələ indiyə qədər 150 kilometrəni vuran bu yaxınlarda raket verdilər Ukraynaya. Ukraynaya indi Ermənistana 300 kilometrə vuran raketləri, Bakını vuran raketləri niyə veriblər? Niyə veriblər? Dəyərli vətənlərim, dəyərli soydaşlar. Rusiya İlham Əliyevi qazlayır, o balaca cücələr olur, deyə o vaxtı qurbağalar, cücələr belə xodlayırdı, buraxırdı belə qəqqəqqə eləyə gedirdi. Bax, İlham Əliyevi belə xodlayır, Rusiya buraxır. Ay, mənim işim yaxşı gedir, mənim məqsədim nədir? Hökumətin başına gəlmək, düzdürmü? Hökumətin başına şərəfli insanlar gəlsin. Mənim işimin adı, bizim atdığımız adımlar budur. Ay qardaş, bütün bu hadisələr mənə sərf eləyir. İlham Əliyev daha acımasız sonunu gətirir. İnanın Allaha deyirəm. Putin dağılsaydı da, Erdoğan getsəydi də, İlham Əliyev öz varisini gətirmək gücü var idi. İlham Əliyevin. Zarafat gəlməsin sizə. Mehriban Əliyevanın uzun illər yatağından çıxmadığı Netanyahu neçə senatorlarla qardaşdı, dünyanın ən dərin yerinə mehriban çıxmışdı. İnanın Allaha ki, Avropanı, Amerikanı korrupsiya bataqlığına bulaşdırmışdılar. İnanın Allaha deyirəm. Bax, Putin ölsəydi, bizim ən böyük qorxumuz öldü, getdi, Rusiya dağıldı, ya dağılmadı, bizim bizə mani olmayan bir rejim gəldi Avropa sayağı. Bütün hallarda İlham Əliyev qala bilərdi. Bax, bizim qorxumuz bundan idi. İndi isə mən deyənə Amerika deyir. İndi isə Amerika artıq bizdən tərəfdir. Biz çığırırdıq, bağırırdıq. Bizə istənilən səviyyədə qoz qoymurdular. İndi isə qozu biz oynadırıq. Deyirlər, bizə sərf edir. Sadəcə olan kim olacaq? Olan kimə olacaq? Azərbaycan xalqın olacaq. Bax, İlham Əliyev götürdü, 10 dənə raket attı. İskəndər raketi. Deyək ki, İrəvana. Nə olacaq? Alçaq mərtəbəli binalardır, seyrək binalardır, keçmiş strukturda tikilən möhkəm binalardır, heç nə olmayacaq, uzaq baş düşdüyü binanı dağıdacaq. Eləmi? Elə. İndi siz baxın, Ermənistan aldığı İrandan şahid raketləri, nə bilim, nə kamikaze, dronlar, onları Bakıya attı, 10 dənə, eyni raketin 10 dənəsini erməni Bakıya attı. Nə olacaq? O hündür mərtəbəli binalar, o keyfiyyətsiz binalar. İnanın ki, zərbə dalğasından Bakının yarısı yerlə yeksən olacaq. And olsun, ağlınızı Gəncəyə verməyin. Gəncədə möhkəm binalar idi. O düşdüyü köhnə binaydı. İnanın Allaha deyirəm, Bakıya düşsə bir bina dağılmalıdır. Ya binanın bir hissəsi dağılmalı olduğu halda. Ətrafda 300 metrə, 500 metrə, nə 1 kilometrə radiusda bütün binalar darmadağın olacaq. Bina durduğu yerdə uçur, heç bomba düşməmiş bizimki Bakıda. Nə danışırsınız siz? Nə danışırsınız? Dəyərli vətənlərim, dəyərli soydaşlar, pox qarışdı poxa, aləm dəydi bir-birinə. Baxın, İlham Əliyev acımasız sonunu yaxınlaşdırır. Başa düşürəm, hər şeyə ala, hər şey gözəl gedir. Başa düşürəm, mühacir hökuməti barədə işlərimiz gözəl gedir. Bu andan Qənimət bəy də mühacirlərin koordinasiya mərkəzini qurur, orada da varıq.
hamı işini gözəl görür. Azərbaycanda da pis yaxşı mübarizə davam edir. Əziz həmvətənlərim, siyasi məhbus ordusuna görə Azərbaycan dünyada birinci yerdədir. Bütün bu hallara baxmayaraq İlham Əliyev də acımasızca sonunu hazırlayır. İlham Əliyev, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, mən deyəcəyiz, qabil, danışırsan, danışır. Bax, mən nə dedim? Kişi kimi gəlin danışaq da, kişi. Cəmaat qabili elə-belə sevmirik. İlham Əliyev bütün hər şeyi tullayıb qırağa ailəsinlə, ordusunla, trolunla qabili hücum alıbdır. Killerlərlə qabili hücum alıbdır. Bunu elə-belə almayıblar, kişi. Gördünüz, dünən mən dedim, bar-bar bağırdım səhər tezdəndən. Hansı ki onu 3 aydı deyirdim, 4 aydı deyirdim, 5 aydı deyirdim. 102-ni köçürəcəklər Azərbaycana. Gördünüz, bütün media, istəyir hökumət mediası, istəyir müxalifət mediası. Hamı danışır 102-nin Azərbaycana köçürülməsindən. Yenə təkrarlayım, 102-nin 102-nin aviasiya və PVO sistemi köçürüləcək Kürdəmirə. 102-nin artilleriya qoşunları, bütün qoşun növlərinin böyük bir hissəsi köçürüləcək Gəncəyə, xüsusilə Maladoyları orada təlim keçmək üçün. Və ən diki vaiskası olacaq Xankəndində. 3 yerə bölünəcək 102 baza, gücləndirilmiş vəziyyətdə köçürüləcək Azərbaycana. Xankəndi, Gəncə və Kürdəmir. Gəncədə əlavə bir qərargah olacaq, amma bütün Orta Asiyanı, Ərəb ölkələrini, İranı, Türkiyəni, koordinasiya mərkəzini yaradacaqlar Bakıda, yəni 500 general ali və orta və ali zabitlər olacaq, yəni ən balaca mayor olmaqdan generallar və polkovniklərdən ibarət 500 nəfərlik baş qərargah Bakıda olacaq. So, İlham Əliyev ölkəni təhvil verdi Rusiyaya, artıq cıngırını da çıxartmır. Amerika İlham Əliyevə qəhbə dedi, yəni iki üzlü dedi, iki sifətli. Bizə nə eləmişdi, nə qol çəkmişdi, nə götverənliyi eləmişdi, bütün Amerikanı, bütün Avropanı Rusun əyağına verdi, satdı. Bax, bunu mən sizə deyirdim mi? Hə, dünən də artıq imzalanmış qərar ortaya çıxdı. İlham Əliyev artıq imzaları da atıbdı. Amerika ona görə İlham Əliyevi hədəf alıbmış. Amerika istihbaratı güclüymüş. Dələmədə elə Putin qoyur bunu götəyəğına. Putin də qoyacaq bunu 11 metriyə. Narahat olmayın. Deməli, dəyərləmətənəm, artıq Amerikanın qəzəbinin bəlli oldu və məsələ nədən ibarətdir və İlham Əliyev artıq haradasa 15 gün bundan qabaq imzaları atıbdı. Nəyə imza atıbdı? 102 bazanın Azərbaycana daha gücləndirilmiş vəziyyətdə gəlişinə imza atıbdı. So, dostlar, mən deyəndən sonra müsavat.com efirə çıxdı. İlhamın kanalları, İlhamın saytları, Türkiyə saytları. Məndən sonra 4 saat sonra Qənimət bəy başladı Müdafiə Nazirindən əlaqələrindən dolayı danışdı. Hə, qardaş, Qabilin qədrini bilin, dana. Ay, bu başa milyonlar qoyublar. Nə qədrimi bilin, dana. Deyəcəksiniz, İlham Əliyev bunu niyə müsavatda da yayımlayır? Arada birdən-birə gələndə bəzi təbəqə var ki, müxalifətə inanır da, bəzi təbəqə var ki, ancaq yapa inanır. Bizə inanmır, bizi düşmən gözündə görür. Yəni, öz kanallarında da yayımlayır ki, yəni sabah oradan kolonla Rus qoşunu gələndə Kürdəmirə, inqilab zad olar birdən, millət, yenə deyirəm, bunlar bir qiymət qaldıranda da onu əvvəldən deyirlər də, metron qiyməti 80 qəpik olacaq, nə bilin, insanları öyrəşdirirlər, uyğunlaşdırırlar. Başa düşdünüzmü? İndi insanları uyğunlaşdırır, birdən-birə xov, vahimə olmasın. Bundan əlavə, bütün polislərə, Amerika çevriliş eləyəcək Azərbaycanda. İlham Əliyev bu mesajı alıbdır. Artıq İlham Əliyev mesaj belə gəlir ki, bütün polis şəbəkəsini, bütün güc strukturlarını ələ alacaqlar. Məndə hələ polisin məlumatı var. Başqa güc strukturlarını deyə bilmərəm. Və axırıncı serjanta qədər hamısına yubka geyindirirlər. Məmədan liftçi taxıb, porno görüntülərini çəkirlər. Və elə də çəkirlər ki, sanki sənin qara-qura işinizi görmüşük, səndən şübhələnirik, xalqa qoşula bilərsən, ilhama qarşı çıxa bilərsən. Sanki pornos çəkilən polis elə bilir ki, təkcə bununki çəkilibdir. Yəni, bəlli bir rayonlardan iki-iki çağırırlar. Yəni, rəis ala bu məktubu ver banda dilə, ala bu məktubu ver naziriyə, ancaq onu salırlar otağa. Bu, İlham Əliyevin göstərişinlə olubdur. Axırıncı polisə qədər eləyəcəklər. Hələ İlham Əliyevin cinayətinə qarışmış hər rayonda 3-5 polis var ki, 5-6 əməliyyatçı var ki, onların ümumiyyətcə cinsi əlaqəsini çəkəcəklər. Nə isə, Qabil artıq elan elədi ki, ay polislər, hamınıza edəcəklər bunu.
tək kiməsə etməyəcəklər. Amma xalqın yanında olun və s. beləfər. Deməli, deyilən vətələrim, Qabilə inanmırdınız. Alayım, baxın. Qabilə inanmırdınız, eləmi? Eləmi? Gəlin, baxaq. Gəlin, baxaq. Qabilə inanmırdınız. Budur, baxın. Gərgin debat. Rusiyadan Azərbaycana xain addım. Kremli nəyə hazırlaşır? Budur, baba, mən demirəm, ha, bunu. Müsavat hazırlaşır, ha, baba, görürsünüz mü, dəyərlən vətənim? Mən demirəm, hələ bunu bu şey hakimiyyətin kanalı deyil. İlham Əliyevin tezisidir. Yəni, bir də onda ayıldı ki, İlham Əliyev, yobana vurud, bled. Səfiriyi bağladılar. Deyəcəksiniz, səfiriyi bayrama görə bağlayıblar. Nə danışırsınız, hə? Bu yaşa gəlmişsiniz, eləmi? Xahiş edirəm, yazın orada. Bu yaşa gəlmişsiniz. İndiyə kimi Amerikanın səfirliyinin bağlanmasını bayrama görə, nə bilim nəyinizsə, elan olunduğunu eşitmisinizmi? Mənə bir dənə deyin də, eşitmisinizmi ki, elan verdilər, səfirlik bağlanır Amerika. Hakimi hamı. Nə danışırsınız siz? Belə bir şey olub, ümumiyyətcə, bu səfirliyin bağlanması, açılması, yəni reallıqda bir bayrama görə bağlanıbsa, bunun İlham Əliyev aidiyyatı var, onun məmurlarına, xalqı Amerika səfirliyinə buraxırlar ki, bəyən. Amerika səfiri, Amerika səfiri, 100 metrədən polis kəsir qabağını götürü dağıdıb yola salmırmı, qaytarmırmı? Güya ki, Amerika səfirliyinə cəmat bütün Azərbaycan oradan işi keçirmiş. Ay xalq, yəni ora getməyin, 24-ü bağlıdır. Nəyə görə? Amerika sadəcə mesaj verir. Səfiriyi bağlayaram, götümü dağıdaram, Bakını bombardıman eləyərəm, yerlə yeksan eləyərəm Bakını. Bakının tikilən binalarına da bələdik, xalqın ilhama olan qəzəbinə də bələdik. Amerika bu mesajı verir. Vəssalam. İlham da birdən Erdoğan gəldi onun üstünə. Sən gicdallaqsan dedi. Sən nə gerizəkalı adamsan dedi Erdoğan. Bu andan sağdan soldan Lukashenko ilə də danışır mehriban. Dedilər biz özümüzü oda atmışıq. Sən nə qayırdın gicdallaq. Sənin Lukashenko kimi Avropada, Amerikada sərvətin mi var? Sənin bütün sərvətin, milyardların Avropa, Amerikada, Ərəb ölkələrində olan sərvətində həmən ölkələr Amerikanın kuratorluğundadır. Amerikanın kuratorluğundadır. Offshore zorla İngiltərə, hamısı, sənin nə qazanmışsan, hamısı əlindən gedir, bir-bir Rusiyada çıxalır, zaten Rusiyada dağılacaq. Sən nə qayırmışsan, sən gicdallah. Putin səni, Putin mi qazdadı, Putinin yanındakı mı qazdadı? İndi Aylib İlham Əliyev xain plan var imiş. Xain plan var imiş. Nə plandı? İlham Əliyev imzasını atmayıbdı. Ha? Atmayıbdı 102 bazan gəlməyinə. Yoxsa İlham Əliyev ağ vərəqə qol çəkdirdilər. Hani bu savadlı lider idi? Hani bu 6 dil oxumuşdu? Hani bunu Heydər Əliyev də tərifləyirdi? Hani bu hər şeyi gözəl bilirdi? Nə oldu? Ağ vərəqə qol çəkdirdilər İlham Əliyevə. Ha? Yoxsa piyan eləyib? Ayda yobana bro, piyan eləyib qol çəkdiribsiz. Toz rayonunda gölü ingilislərə piyan eləyib qol çəkən kim? Ha? Nə danışırsınız sizə? Ha, usturan kuklalar. Dəyərlən vətənlərim, aləm deyib bir-birinə. Qardaş! Bir qabil qalıb, bir neçə nəfər qalıb, qardaş! Bir neçə nəfər qalıbdır, haqqı deyən, haqqı deyə bilən, qardaş! Jurnalistlərə baskını görmürsünüzmü? Öldürülənləri görmürsünüzmü? Bir neçə nəfər qalıb haqqı deyən qardaş, o da bizim üstümüzə ordu ilə gəlirlər. Artıq İlham Əliyevin qızları mənə hədəf alır. Artıq İlham Əliyevin bacısı mənə hədəf, bacısı uşaqları mənə hədəf alır. Məni montaj edir, məni paylaşırlar, qulağı kəs deyirlər. Artıq İlhamın mirşahinləri, aztebeləri, İlhamın o xayyamdır, xəyyamdır, nə bilim, xosroqdur, nə? Ay, hamısı mənə hədəf alır, qardaş. Bizim başımızı baboşdan qatırlar, nəm efirlərdə, ləmana ağzı cıraram, dedi Tolik, bayda, nə böyük bir pox olub. Belə reyting qaldırmaq üçün belə davalar qururlar, xoş qədəmlər, başınıza dönüm sizin anamızı sikiflərə. Anamızı qayırlar, xəbəriniz yoxdur sizinə. Nə danışırsınız sizə? Nəyə baxırsınız, eyfariyə uymuşsunuz, heç olmasa məni sevənlər, heç olmasa ürəyi Qabildən döyünənlər, Qabilin haqq yolunu dəstəkləyənlər, sosial şəbəkəyə şir kimi girin, etirazınızı bildirin, 102 baza gəlir Azərbaycana, yandırırlar dərinə gülü, o boyda taxta bazarını, Azərbaycanın ən böyük bazarını, ən böyük bazarını yandırırlar, Ən böyük bazarını yandırırlar, Azərbaycanın,
Ha, milleti qırırlar, milleti batırırlar. Ha, Bakını bombalatdıracaqlar. Ha, səfiri getdi, rədd oldu səfiri. Ha, bu bir mesaj idi. Bakını dağıdacaqlar ha ki. Ha, bu da bak, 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 bak. Neler göstere bilirim ben size burada. Ala, bak, bak, bak. Resmi haber yayıram size. Ala. Alın hele resmi haberden başlayalım. sadece kurallara göre çok verilmeyeceğim efire. Ancak hırdaca vereceğim. Baka. Будет война. А я могу сказать, что будет. Будет война. В 24-м году будет новая война. Кого с кем? Азербайджан с Арменией. Ben bu Şevçenko kimdi? Açı Şevçenko bir de var Patrushev için ne bileyim ağzından çıkanları yayımlayan adam değil mi? Ha? Yayımlayan adam değil mi? Gör ne diyor? Qabil o gün dedi bir hafta bundan qabaq dedi ki soyuqlar düşdü Səkkətin relifə görə 2004'ün əvvəlində olacaq may ayına qədər ya may ayında olacaq savaş. Qabil dedi mi? Dedi mi Qabil? Mənə Putinlə oturup duran general məlumat ver. Mən elə belə adam ama ki. Mən elə belə adam, amma. Baba budur, bak, mən deyəni, bak, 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 Rusiyanın ən böyük politologu və ən böyük mediası deyir. Bala, bak, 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 24'te savaş başlayacak, bu dəfə Kreml qarışmayacak. Yəni, İlhamı xod deyib buraxacaqlar, bak. Как видится, будет война, а я могу сказать, что будет. Будет война, в 24-м году будет новая война. Кого с кем? Азербайджан с Арменией. Там... Вероятность этой войны очень велика. Там не может быть войны, армянам нечем воевать, да? Неважно. Вероятность. Давай так, я не скажу, что она будет 100%. Я скажу, что 50 на 50. Вероятность войны велика, поскольку Азербайджан при всем своем миролюбии... Dələmə dələm, gələ tirik başını daşa döyür. 24, demək 2024-də Azərbaycan-Ermənistan arasında müharibə olacaq. Yəni, olma ehtimalı yüksəkdir. Demirəm 100% olacaq, 50-50. Gələ tirik 100% olacaq. Gələt eləyir, 100% olacaq. Edəcəklər bunu. 100% bunu edəcəklər. Rusiyalı ekspert, demək bircə dəqiqə. Alo. Alo. Aleyküm əsəlam, gözəl insan. Canlı yayımda idim, sözünüz var idi mi? Mən də qandıdan gəldi, mən də bir qısa fikrimi bildirim. Baxıram elə gəzə-gəzə. Deməli, ən qaynar xəbərlər səndədir. Elə səhər gördüm canlıda sən elə. Aslan parçamla gəlirdim. Aslan parçası da hamıya salam deyir. Burada da payızdır da bilirsiniz. İndi bu yüzden de bu aslan parçasını aparacağım dəlləyə, bir 50-60 avro vereceğim, bir video çekip paylaşacağım. Dəlləyinin vaxtıdır, işleri uzanıbdır. Neyse, söhbət aslan parçası da öğrendi, canlıya bakıram. Dərnəgül bazarını deysən yandırıblar. Mən oradan çox material almışam, stroy material, taxtaş almanda, işler görəndə. Deməli, əsas məsələ bilirsən, nə? Həmin o şeydə, taxta bazarında, o... Dükanları yanan bədbəxt oldu. Başa düşürsünüz. Orada taxta bazarında 150 min, 200 min, 500 minlik malları olan qardaşlar, cavanlar var idi. Hansı ki, ömrünü qoymuşdu ora, əziyyət çəkmişdi, iş qurmuşdu. Və bir dənə qığıldım, bir dənə spitka bütün insanların həyatını məhv elədi. Bax, onlara nə sığorta veriləcək, onlara nə dövlət yardım edəcək. Azərbaycanda yəni, heç kimin qarantisi yoxdur. Nə iş adamlarının, heç kimin, heç polisin, prokurorun da qarantisi yoxdur. Sabahları birinin, nazirin, nə bilim, Əliyevlərin, Paşayevlərin qəzəbinə tuş gələcək, basacaqlar, suroka gedəcəklər. Yəni, Azərbaycanda həyat qarantisi yoxdur. Bax, indi orada o taxta bazarında bir nəfər ölüb, neçə nəfər yaralanıbdır. Bax, onların, indidən onlara başsağlığı verirəm. Çünki onlar xəstəliyi tapacaqlar. Çünki onlar düşəcəklər küçələrə, nazirlər kabinetinin qarşısına, prezident aparatına, ay mənim malım, ay mənim canım, ay mənim borcum var, girmir. Onların həyatı bədbəxt oldu. O ki, qaldı müharibə məsələsində 100% müharibə olacaq. Sərhəddə gərginlik var. Hələ mən neçə zamandan öncə demişdim ki, müharibə olacaqdır. Çünki bizə informasiya hələ belə yerdən gəldi. Az informasiya veririk, amma zor informasiya verir. Mən istəmərəm müharibə olsun. Azərbaycanda necə ki sahibkarlara hörmət yoxdur, izzət yoxdur, qaranti yoxdur. Həm də kasıblara yoxdur. Yenə olan kasıb balalarına olacaq. Bir dənə qəhbənin balası naziri, millət vəkilinin, icra başçısının övladı gedib orada nə şəhid olasıdır, nə də qazi. Baxın, dövlət kanallarına yenə şüvənliyə başlayıblar. Ermənilər yığışdı, təxribat, Kreml təxribat eləyib. Demirlərə İlham Əliyev götvərənliyə elədi. İlham Əliyev satdı. İlham Əliyevin oyunudur. İlham Əliyevin adını çəkmirlər. Amma
İlham Əliyevin ətrafından fırlanırlar, gedirlər ki, Rusiya belə elədi, Kremlin belə elədi, filan general təxribat elədi. Qəhbənin malası İlham Əliyevin adı heç yerdə getmir. Niyə? Çünki hamısı onun tulalarıdır. Bir də Rusiyada bir dənə qısa fikrimi bildirim. Ürəyim bir şeydir, doluydu. Neçə vaxtı canlıya çıxmırdım. Deməli, Rusiyada azərbaycanlılarımızı toylarda görürsünüz. Uşaqların gözün qabağında döyürlər. Amma onu harada gəldi azərbaycanlını sındırır. Azərbaycanda bir dənə Rusun başına çıtma vuran var, yox. Demirəm, ha vursunlar Rusun başına çıtma. Sahibsizik. Arvadı, qızı, qəhbə, polat, bülbül oğlu. Quşun oğlu, quş. Elə o haqda bir dənə video çəkmişəm, indi paylaşacağım mağara mediyada. Qəhbənin malası polat, bülbül oğlu. Niyə danışmırsan? Hə? Azərbaycanları sındırırlar, alçaldırlar, götün oğlu. Rusiyada bitki çörək qazanırsınız. Qəhbənin malası, kasıblar bitki çörək qazanır. Sən milyonlar, milyardlar qazanırsan, ay arvadı qəhbə. Quşun oğlu quş. Niyə danışmırlar? Ona görə ki, yenə deyirəm, Avropada, Avropada bu aslan parçasına bu gözəlliyi görürsünüz. İndi birazdan bunu dərdəyə aparacağım. Mən mühazir həyatı yaşaya-yaşaya bu aslan parçasına verdiyim dəyəri neft-qaz ölkəsində, qızıl yataqları olan bir ölkədə Azərbaycan vətəndaşına dəyər vermirlər. Ay millət, oyan, it qədər dəyərin yoxdur. Ey sahibkarı, ey əskəri, ey zabiti, ey həkimi, ey müəllimi, oyanın, məhsirin, izin verməyin ki, sizin haqlarınızı yiyilən kimi gələcəkdə nəvə nəticələrimizin haqları yiyilsin. Öpürəm bağrıma basıb yaxşıları qabillə düzünə. Sağ ol. Çox sağ ol, çox sağ ol, var ol qardaş, var ol, sağ ol. Çox sağ ol, çox təşəkkür edəm. Deməli, dəyərlə mətələ mir, budur, Dərnəgül bazarı yanır. Dərnəgül bazarı yanır, cəmi cümü 10 dənədən artıq paşarına gəlməyir. Nətər olur elə, ərəb bazdıq eləyəndə, ərəb bazdıq eləyəndə, dəyərlə mətələ. Burada kadr var, istəmirəm, mey göstərəm, bilirsiniz də, yəni mən bir də hər yerdə qarşınıza çıxır deyə mən istəyirəm, mən deyilməyənləri demək istəyirəm. Mən başımıza gələcək bəlaları ortaya qoymaq istəyirəm. Dəyərli dostlar, bu hamınız görmüsünüz da, mən bunu təzdən nəyə görürəm? O boyda bazar yanır, ən böyük bazar 10 pajarın gəlir, o da var, 10 pajarın gəlir, 10. Bax, 10 dənə pajar, yəni kövqələrdənin 10 maşını gəlir. Onun biri avtobusu rolunu oynayır, baba iki söndürən yoxdur. Biri piləkən rolunu oynayır, elə hamısı gəlib su vurmur ki o pajarın maşınlarının. İndi onların içində bəlkə də 3 nəfər, 3-5 dənə su vuran maşın var. Bax, o boyda bazıyor. Haralar yanır, ha ki? Ay, bazar, bəri bax, buna baba, burada yanır eləmə. Baba, indi o yana kameranı çevirdi. O yana kameranı çək. 100 metrə, 200 metrə o yanda da yanır. Bax, burada yanır eləmə. Aydındır, bax, aydındır. Görürük buranı, yanır. Bir dənə də su vuran görmürük. Eləcə maşın saxlayıb o yana. İndi gəlin bir daldan baxın, baba. O tərəfə baxın, o yana baxın, o yana baxın, o yana. Sağ tərəfə görürsünmü? Baba o yana baxın, bax, hər yer yanır, hər yer yanır. Kim yandırır? And olsun Allah, həqiqətən ora yansaydı. İnan heç bir paleti keçməmiş taxtanı söndürərdilər. Gör indi nə qədər yanacaq töküflər. Nə qədər yanar, taxtalar sıx-sıx qoyulur axı, hər şey sıx-sıx. Sıx-sıx qoyulan şey də lap kauçuk materialı da olsa, o çətin yanı, yanlığın yavaş-yavaş irəliyir. Görün, nə qədər benzin mi, neft mi töküblər ki, yandırıblar. Niyə görə? Bir klan o biri klana görə bunu edir. Nəticə xalqı ac qoymağa görə. Bax, o sahibkarlar da məhv oldu. Oradakı həmən sahibkarlar da məhv oldu. O, oradakı işçilər də ac qaldı. Sahibkarlar da ağlar qaldı. Üstəlik, indi orada nə qaracaqlar? Nə qaracaqlar orada? Ərəbə iki dənə şeyxə, mehribanın əlləşdiyi, dilləşdiyi iki dənə şeyxə, ərəb şeyxinə satacaqlar Bakının gözəl yeri. Və salam, şüt tamam. Axı, ərəbləri istədilər Qarabağa göndərələr. Axı, kifayət qədər də ərəblərdən milyardlar aldılar. İndi Qarabağa getmir göt verən. Deyir ki, orada savaş olacaq. Savaş qoxusu gəlir. Ona görə bir hissəsini meşələri yandıraraq şimala, bir hissəsini də göndərirlər. Bakıda, bax belə yandırıb yerləşdirirlər. Hə, deyəcəz, Talış tərəfə nəyə getmir? Birinci, Talış özü siməyə göt axtarır. Talış elə belə Talışdır ki, hər keçən gəlsin orada nə artisti eləsin, birincisi. İkincisi, ərəblər sünnüdür. O şiələrin radikal olduğu yerə girə bilmir. Dəyərlə vətənlərin, dəyərli soydaşlarım.
Şiyəlik yaxşı şeydir. Ümumiyyətcə dinçilik yaxşı şeydir. Ancaq əməli salih olasan, qəlbin düzgün ola. Bəziləri hətta bizi elə günə salıb ki, elə günə salıb ki bizim. Hətta mən deyirəm bu canı da kiminsə canı deyib boşlayam bunu. Ha bu canı mənə verən Allahdır. Belə düşünürük də. Canı mənə Allah verib. Allah alır canı. Və sanki biz dindarlar, dindoşlar belə bir şuur beynimizə yeridiblər ki, bu can ki danışırıq biz, bu Allah verib, bu kimisə ya Peyğəmbər verib, ya Allah verib, bu borcudur. Əbə Allahı tanımayan o budistə niyə o can verilib? Allahı tanımayan ateistə niyə can verilibdir? Ha? Üstəlik o canı bizdən də yaxşı yaşayır. O cana bizdən də yaxşı qulluq eləyir. O canı, yaxşı Allah vermişdi mənə can. Bu bədəndə ruh var, eləmi? Allah mənə vermişdi də bu canı, eləmi? Özə müsəlmanamsa, qalan kitabları oxuyanlar, qalan kitablara inananlar, qalan dinçilər, dindoşlar hamısı cəhənnəmə gedəcək və orada yazılıbsa ki, tək biz cənnətə gedəcəyik. Yaxşı, sual ortaya çıxır. Və bu Allah da mənə bu canı veribsə, bu canı verən də alan da Allahdırsa, bu dər deşikləri Allah Taala yaradıbsa, ben bizim İlham Əliyev bizə götümüzü, bədənimizi satmaqdan başqa İlham Əliyev şans qoymayıb bizə. Və İlham Əliyev şərəfimizi, bədənimizi satmaqdan başqa bizə şans qoymayıb. Bəs Allah hara baxır? Və Allah niyə İlhamın başına daşsam? Hə, salacaq, Qəddafin gününə düşəcək. Hətta 6 milyon insanı didərgin eləyəndən sonra, genimizi pozandan sonra, bu milyonları məhv eləyəndən sonra, hansısa bir götünü qumarda qoyan, ölsə nə idi, ölməsə nə idi? Neyse, sözüm onu çox uzatmayaq, çox dərinə girməyək. Məsələ burasındadır ki, dəyərli dostlar, dəyərli həmvətənlərim. Amerika baba deyəcəksə, Amerika səfirliyini baba, Amerika səfirliyini bağladı. Mən sizə bicə-bicə göstərim. Bir də səbr edin, bir də səbr edin. Bax, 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 dostlar. Dostlar, dostlar, dostlar. Dostlar, dostlar, dostlar. Bax, bu birinci başlayaq. Başlayaq nədən? Başlayaq nədən? ABŞ Azərbaycandakı səfirliyini bağladı. Laf TV, gərginlik. Baxın, ABŞ Azərbaycan. Bunu mən yaymıram ki, İlham Əliyevin kanallarıdır bunu yayan. Bax, ABŞ Azərbaycandakı səfirliyini bağladı. Gördünüz mü? Dalınca, indi don geyindirmək lazımdır axı buna. Don geyindirmək lazımdır. Siz sırası. ABŞ Azərbaycandakı səfirliyini bağladı ona görə ki, 23-ü bağlı olacaq ona görə ki, bayramıymış. Əcaba, mən bu yaşa gəlmişəm, hələ Amerikanın bayrama görə səfirliyinin bağlandığını və yaxud bağlıydısa da bağlılığının bütün kanallarda elan olduğunu mən hələ bu yaşa gəlmişəm, eşitməmişəm. Yəqin ki, siz də eşitməmişsiniz. Demək ki, torbada pişik var. Demək ki, mesajdır. Demək ki, bu camada nə dəxli Amerika səfirliyi bir gün işləyəcək, bir gün işləməyəcək. Ora uzaq başı həmən günü iki nəfər gedərdi ya getməzdi. Ora hökumətdən əlaqə eləyirdi. Bizə nə dəxli var? Niyə yayımlıyorsun? Hə, və vacib idisə indiyə kimi niyə yayımlamırdınız? Deməli, mən deyən düzdür, Qabil deyən düzdür. Bəli, Amerika gördü, Amerika bildi. 102 baza gücləndirilmiş şəkildə Azərbaycana yerləşdirilir. İlham Əliyev qol çəkdi. Bakı bombalanacaq. Bakı darmadağın ediləcək. Bax, mən dedim, ha, Qabil nə deyibdi, düz olmayıbdır. Qabil nə deyibdi, təsdiqini tapdı. Budur, bax, budur, bax, çıxıbdır bu da. Alə, bax, budur. Bunu da mən demirəm ki, bunu da üzəyirdi, nədir bu şey deyil. O da bax, sərhədimizə silahlanma başladı. Bunu da İlhamın kanalları deyir. Görürsünüz, mən demirəm. İlhamın kanalları deyir. Mən deyirəm, inanmırsınız. İlhamın kanalları deyəndə artıq gec olur, anamızın ağlar qalmasına saatlar ya günlər qalır. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, nə istəyirsiniz? Axşama aləm deyəcək bir-birinə. Axşama Qabil sensasiyalı xəbərlər çatdıracaq. Sərhəddə ən ağır silahlar yığılır. İlham Əliyevə Amerika və müttəfiqləri silah verə bilməz və heç bir təlim, heç bir hərbi təlim tədbirə qatıla bilməz. Yəni, Azərbaycana dost sayılan, qardaş sayılan Türkiyə və İsrail Amerikanın müttəfiqidirsə, onlar da bizə silah verə bilməz. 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 Bir dənə üzümüzü tuta bilərik Çin silahlarına. Ruslarda da silah yoxdur. Elə Lukashenko'da da olsa Ukraynaya göndərirlər silah. Bizim bir dənə əlacımız qalır. Biraz Pakistana. Pakistan da Amerikanın müttəfiqi sayılır. İmran Khan Putinə tərəfi 3 günə devirdi öz adamını gətirdi. Ona görə istəməsə Amerikada satılanmayacaq silah, Pakistanda satanmayacaq. Bir dənə qaldı orada
Çin qaldı. Çinin də texnikası tamamilə fərqlidir. Biz gərək bir il oxuyaq ki, bizim hərbçilər bir il təlim keçə, oxuyaq ki, o silahlardan istifadə edə bilə. Mümkündür. Yenə biraz Rusun silahını bilirik, biraz yox, Rusun silahını bilirik. Bir də NATO-nun bəzi silahlarına biraz yaxın idi. Yoxsa təyyarəsi olsun, raketi olsun, biz gərək bir il, yarım il, bir il oxuyaq ki, bu nəticə versin. O da inanmıram alına. Bunu oxumaq üçün də Çin dilini bilmək lazımdır. Acaba ordudan neçə nəfər Çin dilini bilir? Mən bilən qədərindən İlham Əliyev belə şeyləri bu hökumət diqqətə saxlamayıbdır. Yəni, osturaq pox, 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 pox. Deyil əmətənlər. Heç Taliban da silah verməyəcək Amerikan müttəfiqidir. Yəni, bundan başqa İlham Əliyev 2 dənə güllə atsa aqressiya adlandırılacaq. Bütün NATO başımızdan bomba yağdıracaq. Gördünüz Putin nə dedi? Gördünüz Putin nə dedi? Putin dedi ki, bəli, Putinin sözündə Şevçenko və o birisi dedi, ən böyük Rusiya televiziyaları dedi ki, 2024-ün əvvəlində savaş başlayacaq, ancaq Rusiya tərəf olmayacaq. Sö, İlhamı qazdır salacaq ortaya. Və salam, anamız ağlar qalacaq. Anamız ağlar qalacaq. Amerikada indidən səfiri daşımaq, səfiri gətirmək, səfiri bağlamaq. Amerika indidən belə addım atır. Bu bir mesajdır. Üstəlik Bakını dağıdacaqlar, dəyərli vətənlərim. Bax, deyirəm, ha, İngiliz şirkətləri elə belə Azərbaycandan çıxmadı. Deyirəm, ha, Hollandiya şirkətləri elə belə Azərbaycandan çıxmadı. Deyirəm, ha, bax, bu yaxın vaxtlarda görəcəksiniz. Bu il olmasa da yanvar ayından Amerika Azərbaycandakı vətəndaşlarını geri çağıracaq. Mən sizə deyirəm, nə qədər İlham Əliyev ordadır, bu dünyada cənnəti yaşı, cənnəti cəhənnəm kimi yaşayacaq. Bu dünyada cəhənnəmi yaşayacaq. Baxın, dəyərli vətənlərim, bizə qardaş dost olan artıq Türkiyə də bizdən üz döndərdi. Artıq İsrail də bizdən üz döndərdi. Artıq bizə kim dost qaldı? Kim dost qaldı? İlham Əliyevin düşmən dediyi İran bizə qucaq açır. Bir də bütün bizim Xocalını 20 yanvarı qıran, tarix boyu bizə qan udduran, Çornuşropu deyən bizə Rus qaldı, İran qaldı. Hansı ki, onların da gəmisi batmaq üzrədir. Nəysə, İlham Əliyev, Allah bəlanı versin sənin İlham Əliyev. Bu xalqın geri zəkalılığından istifadə elədin. Müsəlmanıq, türkük, bu başımız yox aşağıda, lülüşümüzün başından düşünürük. Bax, pulumuz oldu nə düşünürük? Bax, Azərbaycana, aç, ətrafına bax, pul oldu, bax, bir əmir 10 min pul gəldi də, cavan oğlansan, beyin ucu, durumu, beyni qanlı, 18 yaşım var, 17, 30, 35, 40 yaşım var, bax, bir əmir 50 min, 100 min gəldi. Yahudi nə düşünəcək, Xristiyan nə düşünəcək, nəsə yaxda alım, nəsə pul qoyum, pul götürüm, haradasa biznes şəbə, nə isə eləyim, puldan pul götürüm, biz nə bir şey düşünəcək sırası. Ooo, neçə vaxt idi qonşunun qızından kəsirdim. Qonşunun qızına bir balaca pulun ucunu göstərim, onu bir otel aparım. Aya, filan qız var idi. Vay, vay, kəs. Birinci, bu başın düşündüyünü yox, lülüşümüzün başının düşündüyü istiqamətdə addımlayacaq və bir onda görəcəyik. Elə o qızdan polis bizi tutdu, ya elə o qız bizi qarmağa keçirdi, axırıncı qəpiyimizə qədər soydu, yedi və salam. Bəlkə səhv deyirəm, dostlar. Səhv deyirəm, yazın səhv deyirsən. Dəyərli dostlar. Bəli, içimizdə nadir adamlar var ki, puldan pul götürürlər. O da var Rusiyada qazananlar, qazana bilən oğlanlar. Hamısı namus, qeyrət, vətən düşünmürlər. Hamısı lülüş düşünürlər. Hamısı olmasa da, demək olar ki, hamısı. Demək olar, hamısı lülüşünlə düşünür. Vəssalam. Mən bizi düşünən var. Müxalifəti düşünən var, düşünəcək. Kasıb adam düşünəcək, ancaq milyonu olan pulunu inkasat oradan yığan nə düşünəcək? Ancaq lülüşünü düşünəcək. Hə, lülüşünü düşünəcək. Ey, sabah hökumət onsuz da dəyişirik. Hökumət dəyişəndən sonra da o lülüş düşünən oğlanlar, lülüşün başından düşünən oğlanlar ancaq lülüşlə təmasda olmağı və müəyyən yerlərin lülüş girməsini gözləsinlər. Yəni, onların qabağına əsbabdan başqa bir şey qoyulmayacaq. Narahat olmayın. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Başımızdan düşünək, yüz ölçək, bir biçək. Bax, bir dənə divarın küncündən su buraxır qarnizdən. Qarnizi su buraxır da kampda. Xayimda, kampda. Almanlar gəlir. Bəlkə 10 dəfə, 20 dəfə belə baxacaqlar. Danışacaqlar, baxacaqlar.
Danışacak. Oran mütəxəssis çıxardacaq. O nəsə deyəcək. Danışacaqlar, baxacaqlar. Biz olsa nə olar? Əsrarı şək çöp dedi. Yamadılar qutardı getdi ya düzəltdilər. Amma Alman yüz ölçür, bir biçir. Odur bax. Bizimkilər yol çəkirlər. Tez. Qazırlar təzdən. Altından xətt getdi. Getməyibmiş. Xətti çəkirlər. Dalına təzdən qazırlar nə çəkirlər? Dalınla nə çəkirlər? Yolu dağıdırlar bir də çəkirlər. Körpünü uçururlar bir də çəkirlər. Ay, Alman bir dəfə eləyir. Yüz ölçür. Yavaş edir, bir dəfə edir. Daha 100 ildə keçsə, o alt yapı öz keyfiyyətini qoruyur. Amma bizdə nə dərdi? Bizdə göt verən xanadır, göt verən. Almanlar 10 cərcə, 20 cərcə altından, təzə yolların altından almaturlarla karkas edib yol çəkirlər. Artıq təzə yollar elədir. O yollar 500 il davamlıdır. 500 ili düşünərək yol çəkirlər. Ancaq İlham Əliyev götü qayrılana kimi o vaxta qədər düşünüb nəsə addım atır atanda da. Nəysə, Dərnəgül yandı səhər-səhər. Şad xəbər əlbəttə ki, Mehriban Əliyeva yandırdı bunu. Mehribanın icazəsi olmadan ora yansa nə olar? Ya da ki, ola bilər Mehriban Əliyeva Kəmaləddin Heydərovun torbasını tikib rədd eləmək üçün yaratmamazlığa görə bunu edir. Bu da ola bilər. Bundan əlavə Amerika səfiri bağlandı. Bundan əlavə sərhədlərimizə daha böyük qoşunlar yığıldı. Bundan əlavə Bakı bombalanacaq. Bundan əlavə artıq start verildi 102 bazanın Azərbaycana daşınmasına. Nə isə, mənim işim xod gedir. Bunların hamısı mənə sərf edir. Bunların hamısı Amerika, mənim təyəlisdə Amerika düşünəcək. İndiyə ki, mən qaçırdım bunların dalıncaq. İndi isə Amerika düşünəcək, bu Azərbaycanda artıq start verilib, düymə basılıb. Çevriş olmadı, dəyişiklik olmadı. Bəli. Artıq düymə basılıb. Amerika birinci baxacaq, xalqın ən çox sevdiyi partiya kimdir? Xalqın ən çox sevdiyi partiya Xalq Cəbhəsidir. Xalq Cəbhəsinin içində götü poğullar var mı? Var. Xalq Cəbhəsini sevən, dəstəkləyən Xalq Cəbhəsi partiyasının belə ehtimal, hər tərəfli xalqın sevdiyi Xalq Cəbhəsi partiyasının ehtimal göstərdiyi ən güclü adam kimdir? Qabil Türkoğlu, xalq tərəfimizdir. Xumarit, narahat olmayın. Hər şey artıq bizə sərf eləyir. İlham Əliyevin acımasız sonu. İlham Əliyev şpagat aça bilmir. İlham Əliyev iki başlı oyun oynayamır. Artıq Amerika bizim yanımızdadır. Avropa bizim yanımızdadır. Artıq qırmızı xəttləri İlham Əliyev əxladı. İndən sonra olan mənə sərf eləyir. Bizə sərf eləyir. Ancaq bir savaş başlasa, töküləcək bombalar Bakıdakı kasıbları məhv eləyəcək. Varlılar onsuz da qaçacaq. Varlıların binasının altında da özü boyda dərinlikdə bunkeri var. Oğlan kasıba olacaq. Cəbhədə də balalarımız, kasıb balaları qırılacaq. Nəysə, qırılmayın. Mən deyəni eşidin. Silahı yerə qoyun. Devlət dünyanın maraqlarına zidd addım atmayın. Devlət sərhədini keçməyin. Sərhədi keçən ilhamı devirməyə çalışın. Ölkəmizin içində Rus qoşunlarını rədd eləməyə çalışın. Rus qoşunlarında rədd olunması, ağ günə çıxmağımız İlham Əliyevin rədd olunmasından sonra ola bilər. Ona görə bütün fikrimiz, zikrimiz bir an öncə İlham Əliyev rejimini rədd eləməliyik. Bu rejim nəinki demokratiyanın, bu rejim insanlığın düşmənidir. Sağ olun, axşam bütün hər şeyin açıqlamasını generallarla irtibatdaş olduğum bütün məlumatları axşam sizə verəcəyəm. Axşamı gözləyin, axşam izləyin, əziz həmvətənlərim. Sağ olun, salamat qalın.